Değerli vətənlərim, cəbhədə ordumuz, eləcə də İran ordusu tam döyüşə hazır vəziyyətdədir. Erdoğan bilmirəm Türkiyə nə fikirləşir. Cəbhədə ordumuz tam hazır döyüşə hazır vəziyyətdədir. Ağır texnikalar cəbhəyə yığılıb. Bu barədə İran kəşfiyyatı da xəbər verib və xəbər tutub ki, bizim ordu döyüş hazır vəziyyətindədir. Hücuma hazırlaşır. İran da hücuma hazırlaşır. İran da tam döyüş hazır vəziyyətinə gəlibdir. Türkiyə ilə sərhəddə çox böyük ordu yığıb və Zəngəzura. İran öz növbəsində Zəngəzur, Zəngilan, Cəbrayıl istiqamətində çox böyük istiqamətdə çox böyük ordu yığıbdır, toplayıbdır. İndi bu Araz qırağı İran öz sərhəddindən də bizim arxamızı vura bilərlər oradan daha. Yəni elə bil ki, bir qabaqdan erməni tərəfdən hücuma keçəcək belə, bir də bu tərəfdə öz tərəfindən bax belə üç tərəfdən bir növ elə triqonik yaradıb mühasirəyə də sala bilərlər ordumuzu. Artıq İranda ixtişaşlar müəyyən şəhərlərdə səngidi. İran ordusunun çox böyük hissəsi artıq Türkiyə ilə sərhəddə daşınır, hələ də daşınır. İran bir İran və Ermənistan İran döyüş hazırlığı vəziyyətindədir. Ən dəhşətlisi də odur ki, Azərbaycanın Xankəndi şəhərinə Ermənistan-Ruda Rusiyanın 102 saylı bazası artıq tam döyüş hazırlığı vəziyyətinə gətirilibdir və onlar artıq sabahdan bu gün indi hazır vəziyyətdədirlər, texnikaları sazlayırlar. Sabah ağır texnika və canlı qüvvə ilə 102 baza Xankəndinə girəcək. Nəyə görə Xankəndinə girəcək dəyərli vətənlərim? Ona görə buna səbəb odur ki, onların Xankəndinə girməsinə səbəb odur ki, Xocavənd istiqamətində də olacaqlar. İstiqamət odur ki, Rusiya məlumat əldə edib ki, Türkiyənin təkidi ilə Azərbaycan ordusu Xankəndinə hücuma təhrik edilir. Yəni Rusiya təhrik edir Zəngilana, Rusiya təhrik edir Zəngilana. Bunun üçün də Azərbaycan ordusunun kifayət qədər bölmələrinin qabağa getməyini Rusiya müşahidə eləyir. Amma və lakin Türkiyədə Rus kəşfiyyatı belə düşünüb ya belə məlumat alıb ki, Türkiyədə təkid edib ki, Azərbaycan ordusuna ikna eləyir ki, Xankəndinə hücuma təhrik edir. Bu gün bu barədə Türkiyə Müdafiə Naziri də Zakir Həsənovla danışıbdır. Rusiya bütün hallarda Xankəndinə yığan qoşunları, yəni Azərbaycan Xankəndinə onsuz da hücuma keçməyi düşünmür. İndi Türkiyə nəsə son anda nəsə eləmək bəlkə düşünə bilər. Yəni biz Zəngəzura getsək belə ya getməsək belə Zəngəzura girməyə bizi ikna eləmək üçün. Yəni Xankəndində biz güclüyük ya Xankəndinə tərəf baxmayın və orada hücuma keçin ha mən deyirəm keçin Zəngəzura hücuma. Keçin biz də arxanızdan gələcəyik. Siz qabaqda qırılın. İran sizi neyləyəcək, nə qaracaq, nə qaracaq, neyləyəcək. Dünya sizi necə hədəf alacaq mənim maraqlı deyil. Mən orada gəlib güya sakitləşdirəcəm vəziyyəti və Qarabağ kimi Zəngəzuru da ələ alacaq.